Əvvəlan Brüsseldə İlham Əliyevlə Paşinyanın görüşməsi faktının özünü mən müsbət qiymətləndirirəm. Nəticələr barədə danışılacaq. Amma faktın özü müsbətdir. Nəyə görə? Mən zaman zaman hörmətli izləyicilərimizə fikrimi bildirmişəm ki, Azərbaycanla Ermənistan arasında danışıqların ümumiyyətlə bu müzakirənin idarə olunmasının Rusiyanın monopoliyasında olması bizə zərərdir. Rusiya Danışıqları kurasiyə edir və deməsədə mən onların dediklərini sizə tərcümə eləyirəm. Əməllə onlara hansı mesajı verir? Deyir ki, bax siz vaxtaşırı mənim rəhbərliyim altında danışacaqsınız. Ciddi məsələləri həll eləyəcəksiz. Arada bir dalaşacaqsınız. Mənə imkan verəcəksiz ki, mən müdrik rəhbər, böyük qonşu kimi sizi təzədən masiya əyləşdirib problemlərinizi həll edirmiş kimi görüntü yaradaq siz də gedin xalqlarınıza danışın ki, çox ürəkdən çalışırsız problemi həll etməyə, amma problem bitən deyil. Rusiyanın rəhbərliyi ilə, təşəbbüsü ilə aparılan danışıqlar bax bundan ibarətdir. Ona görə də mən heç vaxt o danışıqlarda problemin köklü həllinə nail olunacağını gözləməmişəm. Avropa Birliyi nə deyir? Avropa Birliyi deyir ki, Rusiyanın monopoliyasından çıxın, gəlin bura, oturun bu otaqda. Necə istəyirsiniz? Qarşılıqlı kompromislərlə sizi hansı şərtlər qane edirsə, o şərtlərlə razılaşın, sülh hərdi elyin, sonra da bölgəyə pul qoymaq bizdən. Milyardlarla ora sərmayə gətirək, investisiya qoyaq. Azərbaycan lazımdır. Həmin azad olunmuş əraziləri minalardan da təmizlənməsinə kömək eləyək. Həmin ərazilərin yenidən tikilməsinə də kömək eləyək. Ermənistan üçün yeni biznes imkanları yaradaq. Əməlli başdı sizə imkanlar yaradacaq. Amma barışın, sülh eləyin. Avropa Birliyi bunu deyir. Avropa Birliyinin konkret marağı yoxdur ki, kim kimə nə alıb nə versin. Hansı şərtləm razısızsa, danışın, həll eləyin. Bizə sülh lazımdır. Sülh olsun. Region bütövlükdə Rusiyanın monopoliyasından çıxsın. Bax buna görə bizə sərf eləyir. Avropa Birliyi'nin təşəbbüsü ilə keçirilən danışıqlar. Yoxsa ki, prinsip etibarilə tərəflər bizik. Biz və Ermənistan. Biz həll etməliyik məsələni. Nəyə razılaşacağıq, necə razılaşacağıq, delimitasiya məsələsi necə olacaq, demarkasiyanı necə həyata keçirəcəyik. O bizim işimizdir. Amma bir var ki, orada təşəbbüskar masanın, hətta dəyirmi olanda da başında əyləşən imkan verməsin ki, proses başa çatsın. Vaxtaşırı tərəflərdən biri aranı qatsın. Bir də var ki, nəhayət danışıqlar predmetli və problemlərin həllinə yönəlsin. Ona görə mən bu faktın özünü müsbət qiymətləndirirəm. Danışıqların məzmunu ilə bağlı və ümumiyyətlə Rusiyanın monopoliyasına nə qədər təsir elədi bu? Bilirsiniz, yəqin ki, Rusiya bununla əl çəkməyəc iki tərəflərdən. İndi çox qısa müddətdən sonra bir bəhanə tapılacaq, təzədən Rusiya ərazisində yeni danışıqlar olacaq. Rusiya bu məsələni öz əlində saxlamaqdan ötrüb, bundan sonra da təşəbbüslər eləyəcək. Və nə Azərbaycan hakimiyyəti, nə Ermənistan hakimiyyəti cəsarət eləyib Rusiyadan qapıları çıxmayacaq. Amma paralel müstəvisinin, paralel danışıqlar müstəvisinin yaranması Rusiyanın ləzmini biraz cilovlayacaq. Yəni əgər Rusiyadan kənarda da bir danışıq müstəvisi yaranıbsa istər istəməz tərəflərin arasındakı danışıqlar şəffaflaşır. Avropa Birliyi də prosesin içindədir. Bütün rişdə böyük mənada qərb prosesinin içindədir və bu danışıqlar Brüsseldə bir şey soçıda başqa şey danışa bilməzsən ki, bir-birini tamamlamağı oldu. Və ona görə də danışıqların üzərində bir şəffaflıq yaranır. Qərb üçün açılır bu mövzular və Danışıqların tərəfləri çündə alternativ yaranır. Konkret olaraq nə zamansa Azərbaycan tərəfi də hazır olsa, Ermənistan tərəfi də hazır olsa, bütövlükdə əsas hissə danışıqlarını keçə bilər həmin bu Brüssel müstəfisinə. Brüssel müstəfisi də niyə görə lazımdır bizə vurğuladı. Burada de facto üçüncü tərəf yoxdur. Ev sahibi kimi oturub, bir araya gəldiniz, salamlaşdınız, indi buyurun danışığınızı görün. Heç kimə heç bir təzyiq edilmir hara qarışdırılmır. Ona görə də əlbəttə Brüsseldə keçirilən danışıqlar Rusiyanın danışıqlar üzərindəki monopoliyasını xeyir dərəcədə aradan qaldırır və prinsip etimarı ilə ən azı nəzəri də olsa imkan yaradır ki, hansısa məqamda Azərbaycan və Ermənistan rəhbərliyi özündə güc tapıb mütövüşdə danışıqları keçirə bilər. Həmin Brüssel müstəvsinə və ondan sonra yəqin ki qarşılıqlı kompromislərlə hansısa razlaşmalar əldə oluna bilər. Rusiyada bu faktoru nəzərə alacaq, daha ölçülü biskili davranacaq, başa düşəcək ki, artıq alternativ masa da var və ona görə də yəqin ki onun da yanaşmalarına müəyyən mənada nisbətən pozitiv təsir göstərəcək. Qaldı ki, Brüssel danışıqlarında kim qazandı? Bilirsiz, bir tərəfdən e, böyük bir qazanc yoxdur bu danışıqlarda heç kim üçün. Çünki indiyə qədər danışılmış söhbətlər idi. Bilirsiz, əslində kommunikasiyalarla bağlı da, o dəhlizlə bağlı da əsas məsələlər 10 noyabrda həll olunub. 10 noyabrda Laçın dəhlizinin taleyi həll olunub. Rusiyanın rəhbər iştiraki ilə və e, Ermənistan ərazisindən Kommunikasiyaların açılması razılaşdırılıb 10 noyabrda. Sonradan İlham Əliyev özü həmin o Ermənistan arasından kommunikasiyaların açılmasını Zəngəzur dəhlizi kimi təqdim eləyib. Amma indi də məlum olur ki, həmin o Zəngəzur dəhlizi kimi o formatda alınmır. Və təşinyan əvvəlcədən israr elədiyi şəkildə kommunikasiyaların açılması prinsipini qəbul ettdi. Və sonra razlaşma Ermənistan ərazisindən, yəni həmin o Zəngəzur ərazisindən Azərbaycanla Naxçıvanı və sonra da Türkiyəyə qədər birləşdirəcək dəmir yol xəttinin və avtomobil yolunun açılması razılaşdırıldı. Sochi-də başlanmışdı bu proses. Sochi-də də təqribən belə bir razılaşma var idi. Bunu gedib Brüsseldə də təsdiq elədilər və artıq paşinyan necə öncədən öz parlamentdə və xalqına vəd eləmişdi ki, heç bir dəhliz olmayacaq. Yalnız avtomobil və dəmir yolunun açılmasından söhbət gedə bilər. Elə də elədilər, çox təəssüf ki, və bu məsələdə Azərbaycan heçlən ayıra ola bilmədi. Yəni belə bir mövzu atılmışdı ortalığa, nail olunmadı. Ona görə nisbətən nisbi götürəndə xalq hesabıyla Ermənistanın uğurundan söhbət gedə bilər, amma bir daha vurğulayıram ki, əslində bu məsələlərin taleyi həll olunub 1 il bundan öncə. 10 noyabr üçtərəfli razılaşması ilə həll olunub. Ondan sonra 2020-ci ildə, deməli 2020 il başa çatı, 2021-ci ilin yanvarında olan razılaşma, Sotras razılaşması, Brüsseldə razılaşması, bunların hamısı təkrar-təkrar eyni şeyi deyir bax sonradan həmin o 10 noyabr razlaşmasından sonra üç dəfə razılığa gəliblər ki, Ermənistan ərazisində kommunikasiyalar açılsın. Mən başa düşə bilmirəm, açılıb bu nə deməkdir? Cəmaatın başını qatırlar, söz oyunu oynayırlar. Bir razlaşmanı əldə edib sonra da beş dəfə onu təsdiq etmək lazımdır. Siz bu barədə artıq dönə-dönə razlaşma əldə eləmisiz. Nə vaxt tutaracaq bu razlaşmaları təsdiq etmək söhbətləri? Belə çıxır ki, fəaliyyət görüntüsü yaratmaqda hamı maraqlıdır. Bütün tərəflər elə Azərbaycan-Ermənistan rəhbərliyinə də sərf eləyir, vasitəçilərə də sərf eləyir ki, nəsə eləyirik. Əslində isə bir daha vurğulayıram. Baxın, hörmətli izləyicilər, 11 yanvar 2021-ci il razlaşması, son çıxı razlaşması, Brüssel razlaşması hamısında deyilir ki, Ermənistan ərazisindən, yəni həmin o bizim Zəngəzur dediyimiz ərazidən Naxçıvana gedəcək, birləşdirəcək, kommunikasiyalar açılsın. Ona görə də ə, açığı demək də çətindir ki, guya bu danışıqlarda kiminsə hansısa böyük uğuru var, amma bir daha vurğulayıram ki, xal hesabı ilə Ermənistanın uğuru var. Ona görə ki, Azərbaycan tərəfindən, İlham Əliyev tərəfindən ortaya atılmış Zəngəzur dəhlizi təəssüf ki, alınmadı.